Konşör ölkələrin tanımamış Qara Qabağ Respublikası ilə istənilən təması Azərbaycan da qəzəblə qarşılanır. Bu dəfə də çoxlarını İranın Azərbaycanın işğal altında olan ərazilərində körpü tikməsi qəzəbləndirib. Amma Xarici İşlər Nazirliyi əmin edir ki, hər şey Azərbaycan hökumətinin razılığı əsasında həyata keçirilir. Əziz izləyicilər, videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. İranın Qara Qabağda separatçılarla bağlı fəaliyyəti onlara yardım göndərməsi bundan başqa Paşinyanın baş nazir olandan sonra Tehran'dakı ilk çıxışlarının birində Qara Bağla bağlı verdiyi bəyanat və Qara Bağın müstəqillik istiqamətində səsləndirdiyi fikirlər İranın Ermənistanla münasibətlərə fərqli yanaşdığını göstərir. Ermənistanın mövcud olmasında əsas rolu İran oynayır. Bunu Ermənistanın indiki və keçmiş birinci şəxsləri də bilirlər. İran Ermənistan vasitəsilə Azərbaycanı təzyiqləşdirir və bölgədə öz varlığını nümayiş etdirir. İranda Ermənistanın çox güclü lobbisi və diasporası var. Bu diaspor davamlı olaraq həm Ermənistana, həm də Qarabağdakı erməni separatçılarına yardım edir. Ermənistan bölgədə əhalisinin sayına görə koronavirusa ən çox yaxalanan və koronavirusdan ən çox ölüm halı olan ölkədir. Çünki Ermənistan əhalisinin böyük bir hissəsinin İranla iqtisadi əlaqələri var. Yenə də Fəlli Teyit edir ki, Qarabağa gələn neft tankerlərindən xəbər yoxdur. Amma Ermənistan tərəfi bəyan edir ki, İrandan gələn bütün avtomobillərin hamısı polisin müşayiəti altında Ermənistana daxil olur. Deməli oradan da Qarabağa keçir. Qarabağdakı ermənilər isə İrandan gələn avtomobillərə etiraz edirlər. Bu Qarabağda rəqabətçinin İranla maşinə peçə toxuğ verilir də ki, onlar əraziyə koronavirus yayıırlar. Qarabağdakı separatçı rejim də əhalidən koronavirusa yoluxanların sayını gizlədir. Qarabağ münaqişəsinin həllini tapması üçün İran dəfələrlə vasitəçi olmaq istədiyini bildirib. Amma İranın vasitəçiliyinə Avropa və Amerika icazə vermir. Eləcə də Azərbaycan tərəfini də İranın bu məsələdə iştirak etməsi qənaət etmir. İran həmişə Ermənistanı xüsusi düzəşdirirlər. 24 aprel qondarma erməni soyqırımı dünyanın heç bir yerində açıq şəkildə qeyd olunmadı. Amma Tehran'da erməni kilsəsinin qarşısında kütləvi tədbirlər keçirildi. Doğrudur, bu tədbirlər Azərbaycan türklərinin müdaxiləsi ilə yarımçıq qalsa da, hər halda baş tutmuş hesab olundu. İranın Azərbaycan qarşı sərgilədiyi mövqe İran əhalisinin yarısının azərbaycanlı olması ilə bağlıdır. İran fars rejimi Azərbaycanın müstəqilliyini özünə təhdid hesab edir qorxur ki irandakı azərbaycanlılarda milli şuur oyanar irandan müxtariyyət tələb etməklə iranın tərkibindən çıxa bilərlər bu da heç kimə sir deyil ki iranın qaraqab məsələsində sərcilədiyi mövqi hər zaman iranın daxilində çatışmazmalara səbəb olur hələ keçən il paşinyanın tehranda qaraq ermənistanındır deməsi təbrizlilər və urmiyalılar tərəfindən hiddətlə qarşılanmışdı Ebrisin Traktor futbol klubunun oyununda 80 min Azərbaycanlı azərkeş Qara Qab deyre hayqırmışdı. Əslində bu Cənneyi Azərbaycanlıların Ermənistan və İranə verdiyi açıq mesaj idi. Onlar bununla Azərbaycanın təklənə bilməyəcəyini göstərmişdilər. Cənneyi Azərbaycan Türkləri Qarabağın işğaldan azad olunması üçün başlanılacaq müharibədə döyüşməyə hazır olduqlarını dəfələrlə vurğulayıblar. Hətta Güney Azərbaycan Milli Oyanış Hərakatının lideri Cehraqani çıxışlarının birində müharibə olarsa 1 milyon Güney Azərbaycanlı gəncin döyüşməyə hazır olduğunu bildirmişdi. Yaşa,